Azərbaycanda məktəblərin birində müəllim uşağa təbii ehtiyacını ödəmək üçün sinifdən çıxmağa icazə verməyib. Bu barədə Kürdəmir rayonundan olduğunu bildirən müəllim sosial şəbəkələrdə paylaşım edib. Rəhim Vəliyev adlı şəxs bildirib ki, uşaq dərs ərəfəsində ikinci dəfə icazə istəyib. Mən ona icazə vermədim, şagird təbii ehtiyacını sinifdə ödədi. Oturacaq batmasın deyə dərs bitənə kimi onu ayaq üstə saxladım. Müəllim əlavə edib ki, özü şagirdin valideynlərinə bu barədə məlumat verməyib. Uşaq evdə hadisəni anasına danışıb. Valideyn məktəbdən və müəllimlərdən şikayətçi olacağını bildirib.